Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Türkiyədən təyyarə ilə Bakıya gələn şəxs havalimanında yoxa çıxıb. Azinform.az-ın məlumatına görə Biləsuvar rayon sakini Qafar Bayramov polisə müraciət edərək martın 15-i saat 5 radələrində İstanbul-Bakı reisi ilə gələn oğlu 33 yaşlı Rahib Bayramovun Beynəlxalq Havalimanı ərazisində itkin düşdüyünü bildirib. Daxil olan müraciət əsasında Daxili İşlər Nazirliyinin Hava Nəqliyyatında polis idarəsi tərəfindən araşdırmalara başlanılıb.